Salam, yenidən Access Talks-dayıq. Bugün biz gözəllik xidməti sənayesində illərlə baş verən dəyişikliklər və inkişaf haqqında, eləcə də gözəllik salonları haqqında danışacağıq. Qonağım isə Azərbaycanda kifayət qədər tanınan və bir çox xanıma motivator rolu oynaya bilən Beauty Gözəllik Salonları şəbəkəsinin rəhbəri və təsisçisi, eləcə də gözəlliyə xidmət sənayesində sahibkarlara dəstək İctimai Birliyinin sədri Elnarə Nəhmədovadır. Elnarə xanım, xoş gəlmisiniz. Xoş gördük Gülbə xanım. Çox sağ olun. Beauty. Yəqin ki, bunun arxasında böyük bir hekayə dayanır, böyük bir tarix var. Mən xahiş eləyərdim bununla bağlı tamaşaçılarımıza bir danışasınız və mən hətta podkastın əvvəlində də dedim, mən əminəm ki, sizin tarixiniz, tarixçəniz daha doğrusu bir çox xanım üçün motivasiya hekayəsidir. Bununla bölüşün. Bölüşək. Buyurun. Əslində bu hekayəni çoxları bilir. Çünki mən 17 yaşımdan bu sahəyə başladım. Yəni gözəllik salonları sayəsində 90-cı illərdə başlamışam. Ən çətin illərdə. Ən çətin illər, yəni o zamanlar bu qədər inkişaf yox idi bu sahədə. Ona görə də çətin deməzdim. Sadəcə mən belə dönəmə düşdüm, keçid dönəminə. 2000-ci illərdə artıq dünya məşhur brendlər başladı ölkəyə daxil olmağa. Amma 17 yaşımdan başlayanda ailəmin maddi vəziyyəti o qədər yaxşı olmadığı üçün mən onlara dəstək olmaq üçün bu sahəni seçdim. Anam tövsiyə etdi və ilk gündən addımı necə bastım salona, o andan belə başa düşdüm ki, mən düzgün yerdəyəm və düzgün peşəni seçmişəm. Çünki tam özümü bu peşədə tapdım. Çünki belə deyək də, çox incəsənətə çox meylli bir insan idim və yaradıcı bir insan idim. Ona görə də tam özümü bu sahədə tapdım. Beləliklə 17 yaşımdan başladım salon sahəsində işləməyə, amma o vaxtları belə böyük təlimlər yox idi və mənim şansıma artıq 2000-ci illərdə belə brendlər ölkəyə daxil oldu, hansı ki çox tanınmışdı, Schwarzkopf, Bella, L'Oreal, Paul Mitchell kimi brendlər və onlar məhsulları ilə tanış etmək üçün bizə beynəlxalq təlimlər təşkil etməyə başladılar və beləliklə mənim səyahətlərim başladı və əcnəbi təcrübə ilə mən tanış olmağa başladım. Çox gözəl bir təcrübə idi, çox gözəl bir dönəm idi. Həqiqətən də peşəni onun sayəsində daha çox sevdim və beləliklə 13 il bu istiqamətdə mən fəaliyyət göstərdim bir usta kimi. Top ustaya çevrildim. Sonra Paul Mitchell brendinin təlimçisi olaraq, texnoloq təlimçisi kimi seçildim. Moskvada böyük təlimdən keçdim. Burada digər salonlara məhsulları təklif eləyirdim. Yəni işləmə qaydalarını daha doğrusu göstərirdim necə məhsullarla işləməyə. Və həqiqətən də peşə mənə böyük bir təcrübə yaşatdı. Həm insanları tanımaqla, həm də daha çox peşəkar tərəfdən inkişafda, yəni çox mənə dəstək oldu, yəni bu peşə. Çox sevdim peşəni. Ananızla bağlı danışdınız. Ananız da kifayət qədər parlaq bir ulduzdur sosial şəbəkələrdə və siz onu çox maraqlı çəkirsiniz. Mən sizin ananızı, yəni izləyirəm. Mütləq ona da bunu çatdırın. İnanırsınız, məni kim artıq görür? Mən qalmışam kənarda. Hamı deyir ki, ananız. Çünki həqiqətən də çox səmimidir, çox pozitivdir. Allah bütün analara uzun ömür versin. Çünki onlar bizim başımızın tacıdır və bugünkü gündə anam yanımda olmağı mən hər dəfə qapını açanda görəndə ki, o nəsə yenə də mətbəxdə bişirir, düşürür, mənim üçün çox böyük bir dəyərdir. Təbii ki, və həm də ananın sizin peşəkar formalaşmanızda da kifayət qədər böyük rolu var. Onun tövsiyəsi idi. Tövsiyəsi demək ki, valideynlərə qulaq asmaq lazımdır. Elnarə xanım, mən soruşmaq istəyirdim adı ilə bağlı brendinizin. Bu hardan gəldi? Yəni əvvəl başqa ad olub, sonra dəyişmisiniz, yoxsa necə? İlk öncə Beautec-in yaranması haqqında bir balaca məlumat verim. Ümumi olaraq təsadüfən belə qərara gəldim ki, bəs öz şəxsi salonumu açacağam. Mən xəstəxanadaydım. Qızım dünyaya gəlmişdi. 2008-ci il idi və biz işlədiyimiz salondan belə bir xəbər gəldi ki, biz yeri dəyişirik. Çünki orada kirayə haqqı qalxıb deyənə, oradakı ustalar dedilər ki, biz yeri dəyişirik və o anda mən düşündüm ki, əgər biz hansısa yerimizi dəyişirirsə, niyə görə mən artıq öz salonumu açmayım? Və demək olar ki, qızım
dünyaya gələndən sonra 2 gün sonra mən qərar verdim ki, öz salonumu açıram və mənim həyatımın işi və qızım eyni yaşdadır. Artıq 18 ildir fəaliyyət göstəririk. Büt Yeni yetməsiniz artıq. yəni Bütek sözü hardan yarandı? Hı Niyə görə hı. biz bizim gəmimizi belə adlandırdıq? Beauty ki kökü 2 Bəli. sözdən ibarətdir. Beauty və technology. Yəni beauty təbii ki, gözəllikdir. Texnology da texnologiya təmsil edir. Və burada biz daha çox rəqəmsal yanaşmanı, təhlili, yəni təhlili anlamını daşıyır. Çünki biz həqiqətən də öz işimizdə peşəkarlıqdan, yəni gözəlliyə aid olan peşəkar bacarıqlardan xaric, biz həm də yəni təhlil, CRM proqramlar, tətbiq, Hımm. yəni bu şeylərə üstünlük veririk. Yəni müasir idarəetmə üsullarından istifadə Yəni, eləyirsiniz. bəli. Süni intellekt necə? Köməyinizə gəlir? Çox gəlir. Biz süni intellekti belə tətbiq eləmişik. Artıq bütün müştərilərin suallarına Instagramda 4 səhifədə bizdə ChatGPT bot cavab verir. Demək ki, sizin artıq müasir, komandanız da var. Yəni siz ancaq gözəlləşdirmirsiniz, həm də Bizim back ofisimiz var. Aha. Back ofisdə icraçı direktor, HR, marketinq direktor, yəni bütün bu şəxslər yəni bizlə işləyir artıq. Elnarə xanım, mən həqiqətən də bilmirdim ki, bir gözəllik salonunun arxasında bu boyda background olar. Çünki siz bayaqdan danışdıqlarınız mənim üçün həqiqətən yenilikdir. Sizin əməkdaşlarınız haqqında danışaq, komandanız haqqında danışaq. Bunların peşəkar formalaşmasında sizin rolunuz, sizin şirkət daxilində dəyərləriniz və hansı meyarlarla siz öz əməkdaşlarınızı seçirsiniz? Bütöv şəbəkəsinin nəzdində Bütöv Professional School fəaliyyət göstərir və bizim işçilər bizim məzunlardır. Demək olar ki, 90% bizim işçilər Bütöv Professional School-unun məzunlarıdır və biz ustalarımızı yetişdirib sonra işlə təmin edirik. Tələbələri yetişdirib sonra işlə təmin edirik. 1% də var kənardan gələn. Onlar da sıfır müştəri bazası ilə gəlirlər bizə. Ümumi olaraq biz heç vaxt müştəri bazalı ustalar axtarmırıq. Digər salonlardan fərqli olaraq və həqiqətən də mən düşünürəm ki, bu bizim ən böyük uğurlarımızdan biridir. Bugünkü gündə baxsaz, çox salon sahibkarları, çünki mən salon sahibkarları ilə işləyirəm hal-hazırda, şikayət eləyirlər ki, ustalar tez-tez yerlərini dəyişirlər və onlar işlə baxmayaraq ki, işlə təmin edirlər, müştəri bazası yığdıqca başqa digər yerlərə gedirlər, yerləri dəyişirlər. Bizdə bu baş vermir. Demək olar ki, ən yüksək loyallığa biz sahibik və bu gün tam belə qürur hissi ilə, əminliklə deyə bilərəm ki, Bütöv-də ustalar 10 illərlə işləyir və hal-hazırda siz soruşsaz ki, ilk gündən sizlə bu yola çıxan ustalar varmı? Mən deyəcəm, bəli, özü bir dənə deyil, 2 dənə deyil, ən azı 18 ildir. 18 ildir bizlə işləyən ustalar var. Yəni bununla həqiqətən də mən öz komandamla hər yerdə bunu qeyd edirəm ki, mən çox fəxr edirəm. Məncə komandanız da sizdən fəxr eləməlidir. Çünki doğrudan da siz gözəllik sənayesində bir korporativ mədəniyyətin tətbiqi ilə hal-hazırda məşğulsunuz. Mənim daha bir sualım olacaq həmin o məktəblə bağlı. Bu məktəb artıq neçə ildir fəaliyyət göstərir? Həmin bu məktəbin yaranması ideyası haqqında da xahiş edirəm danışın. Məktəb artıq 17 il fəaliyyət göstərir. Bütöv şəbəkəsi 18 il fəaliyyət göstərsə, məktəb 17 il fəaliyyət göstərir. Bu da belə bir xoşagəlməz təcrübədən irəlilədi. Mən salonu açanda çoxları hansı səhvlər eləyir, o səhvlərdən keçdim. Mən dəvət elədim kifayət qədər tanınmış ustaları və bir ildən sonra başa düşdüm ki, burada komanda ruhu deyən bir şey yoxdur. Ona görə də düzgün səmərəli işləmək mümkün olmur və mən belə davam etsəm, bir ilin içində iflas olacağam və beləliklə diqqətimi tam yönəltdim. Mən də o vaxtları mən özüm də fəaliyyət göstərirdim bir usta kimi və bütün diqqətimi yönəltdim öz tələbələrimə. Digər ustaların tələbələri gördülər ki, mən aktiv şəkildə öyrədirəm, biliklərimi paylaşıram və həqiqətən də istəyirəm ki, tez şəkildə onlar öyrənsin, işə başlasın, nəinki saç bir tək yusun, ya fen tutsun. Onlar da başladı mənə keçməyə və beləliklə bir ilin içində mən öz komandamı yaratdım və o komanda buradan onlara çox sağ ol demək istəyirəm. Bu günə qədər mənim yanımdadılar. Çox gözəl ustalardılar, çox peşəkar ustalardılar.
Yəni bu, belə deyək də, xoşagəlməz bir təcrübədən bu fikir yarandı və mən gördüm ki, həqiqətən də bu uğurlu, bir, istiqamətdir və tam olaraq ondan sonra biz artıq məktəb açdıq və bugünkü gündə artıq bizim öz təlimçilərimiz var, öz Hı hı. ustalarımızdan ibarət olan təlimçilərimiz var, hansı ki, ustalar yetişdirir bizim üçün. Sizi dinləyərkən, bir daha əmin oluram ki, istənilən sahədə daim öyrənmək, daim inkişaf eləmək lazımdır ki, gəlib müəyyən bir o levela çatmaq ki, artıq digərlərinə öyrətmək və sizin kimi bir peşəkar xanım, formalaşmaq üçün. Elnarə xanım, siz həm də, kişilərə gözəllik, xidməti göstərirsiniz. Siz əvvəldən var idi ya yox? Kişilərlə işləmək asandır ya xanımlarla? Müştəri müştəridir mənim üçün. Asan, çətin yoxdur. Hı Hər bir hı. təcrübə gözəldir. O mənim üçün yeni bir təcrübə idi. O da nədən irəlilədi? Bizim, salon, kifayət qədər, müştəriyə sahibdir və müştərilər, xanım müştərilər, öz yoldaşlarını gətirdilər. Bizə daha çox məsələn ehtiyac olur nəyə? Ayaq, əl qulluqları kimi belə xidmətlərə. Qadınlarda biz manikür, pedikur Hı buna hı. deyirik, amma Kişilər bunu sevmirlər. bəylərdə biz deyirik əl-ayaq qulluğu. Əslində bu Eee, da bir bu strategiyadır. strategiyadır, Təbii düzdür ki. və, təbii ki, biz görəndə ki, kişi müştərilərin sayı bizdə çoxalır. O zaman biz qərar verdik, 8 il bundan əvvəl qərar verdik ki, Bütöv Formen salonunu Hı hı. açacağıq. Mənim üçün yeni bir təcrübə idi. Çünki, ümumi olaraq mən bəylərlə işləməmişəm. Hər zaman, qadınları gözəlləşdirmişik və, çox gözəl, təcrübə oldu, çox uğurlu bir təcrübə oldu. Hal-hazırda çox aktiv şəkildə, bu filial işləyir, gözəl işləyir, nəticələri çox gözəldir və demək olar ki, biz barber shop yox, necə, Aha. hər yanda görürsən ki, barber shop salonları fəaliyyət göstərir. Bizdə, bəylər üçün, gözəllik salonu fəaliyyət göstərir. Yəni bütün xidmətləri biz təklif eləyirik. Biz tək saç, saqqal yox, hətta, əl, ayaq, qulluqları, lazer epilyasiyası, üz baxımları kimi bu xidmətləri biz təklif eləyirik və kifayət qədər, çox populyardır bu xidmətlər bizdə. Razıyam. Amma yenə də nəsə bir fərq var. Fərq xidmətdə var. Biz xidmət yox, çünki, sonunda gözəllik salonları kifayət qədər çoxdur Hı hı. Azərbaycanda. Hamı eyni xidmətləri təklif eləyir. Eee, saç, dırnaq, lazer və sairə kimi xidmətlər təklif eləyir. Biz dəyəri satırıq. İnsan gələndə, bir müştəri bizə, biz qonaq deyirik, Hı müştəri hı. demirik. Qonağımız bizə gələndə, biz onu özünü nə qədər dəyərli hiss etdiyini hiss etdiririk. Bizim üçün, çox vacibdir müştəri ilə olan münasibət, davranış, necə biz dayanırıq, necə təqdim edirik xidmətlərimizi, daha çox təqdimat. Yəni biz ona, çox fikir veririk Müştəri və yönümlü siyasət. bizdə protokollar var Hı da, hı. məsələn, davranış protokolları, qaydalar, necə danışacaqsan, skriptlər, necə müştəri ilə Guideline-lar. müştəri məsələn, bütöv şəbəkəsinin daxilində heç kim Leyla gəl bura deyə bilməz. Leyla xanım yaxud da ki, Nüsrət bəy, yəni bu cürlə bir-birinə hətta xadiməni belə səsləndirəndə, xadiməyə də deməlidirlər ki, filankəs xanım zəhmət olmasa bir balaca buranı təmizləyərdiniz, yəni. Və bu doğrudan da belədir, çünki özüm dəfələrlə görmüşəm. Növbəti sualım bu idi ki, Elnarə xanım, niyə müştərilər sizi seçməlidir? Sualımın, bir hissəsinə Siz artıq cavab cavab verdin. vermisiniz, amma yenə də niyə sizi seçməlidirlər? Niyə digər, gözəllik salonuna yox, sizə gəlməlidirlər? Yox, yəni siz nə edirsiniz ki, onlar sizi seçir? Məncə belə daha düzgün sual olar. Biz müştərinin qayğısına qalırıq. Bizim üçün çox, vacibdir, geri dönüşlər. Məsələn, bizim tətbiqimiz var, və tətbiqdə müştərilər hər biri çıxandan sonra, tətbiq üzərindən onlara WhatsApp-a birbaşa mesaj gedir ki, siz xidməti gördünüz, xidməti dəyərləndirin və rəyinizi, yazın. Bizim üçün o geri dönüşlər çox vacib, Hı çox hı. mühümdür və, mütləq şəkildə bizdə 99% müştəri məmnuniyyətinə biz Hı hı. sahibik.
Amma yenə də o 1%-in üstündə biz hər zaman işləyirik. Siz heç bir zaman görmərsiniz ki, hansısa sosial şəbəkədə bizi pisləyirlər. Çünki əgər o 1% varsa, biz anında onu kəşf edirik və Hı hı. başlayırıq üzərində işləməyə. Hı hı. Çox maraqlıdır. Dediyim kimi, çox ciddi korporativ dəyərləriniz və qaydalarınız var və buna riayət də yəqin ki, öz sualıma özüm cavab verməli olacağam ki, elə buna görə də sizin yanınıza gəlirlər. Gəlirlər, yenə də deyirəm, bizim üçün çox önəmlidir ki, müştəri bu qayğını hiss eləsin və məsələn, əgər hansısa bir yeni müştəri gəlibsə, bizdə müştəri meneceri deyən bir şəxs var, hansı ki Hı işləyir. hı. Onun əsas vəzifəsi bütün günü müştərilərə zəng eləmək. Əgər birinci dəfə, ilk dəfə Hı hı. ziyarət eləyibsə hansısa qonaq bizim salonumuzu, o mütləq şəkildə ona zəng eləyir. Təcrübə necə keçdi, Hı hı. necə ustanın işini bəyəndiniz, ümumi olaraq yeni gəlmək istəyərdinizmi? Yəni salonun digər xidmətlərindən istifadə etmək istəyərdinizmi? Bu cür suallarını biz başa düşürük, biz ölçürük. Müştəri nə qədər razıdır bizim xidmətimizdən. Yəni daxili monitorinq sisteminiz də var. Daxil ümumi olaraq biz CRM proqramı Hı üzərindən hı. işləyirik. Məsələn, Ülviyə xanım, siz əgər bizə bir dəfə gəlsəniz, biz artıq bilirik ki, hansı xidmətləri siz görürsüz, hansını görmürsüz. Məsələn, gəlirsiniz dırnaq xidmətlərinə, saça gəlmirsiniz. Hı Biz hı. maraqlanmağa başlayırıq. Niyə görə Ülviyə xanım məsələn saç xidmətlərinə bizə gəlmir? Hı. Nəyi bəyənmir? Bəlkə ola bilsin ki, hansısa təkliflər biz ona eləyək ki, bizi seçsin və Hı s. hı. kimi müştəri təhlili davamlı gedir bizdə. Bu təhlillər əsasında xüsusi endirimləriniz olur, kampaniyalarınız olur? Ümumi olaraq bütöv şəbəkəsində kəşbək sistemi var. Hı Bütün hı. müştərilər hər zaman 1% kəşbək geri alırlar. Yəni Bu sizin daxili daxili ödəniş sistemi. sistemimizdir. Siz bir dəfə əgər gəldinizsə, artıq sizin Hı hı. kartınız Bəli. açılır və tətbiq üzərindən siz görürsüz ki, hansı məbləğlər orada toplanır. Sonra da onu hər hansısa müddət ərzində siz istifadə edə bilirsiniz. Görürsüz ki, ya kəsim ödənişsiz olur, yaxud da ki, bir hissəsini o məbləğdən ödəyirsiniz. Yəni kəşbək sistemi daimi bizdə işləyir və müştərilər də çox da faydalanırlar. Daha bir açılış mənim üçün. Yəni sizin həm də kifayət qədər möhkəm bir maliyyə sisteminiz də var. Bundan əlavə ad günə Aha. endirimləri də olur. 2 həftə öncə avtomatik Hı olaraq hı. müştərilərimizə mesaj gedir ki, bəs filankəs xanım sizi təbrik eləyirik və 2 həftə ərzində siz bütün bizim xidmətlərimizdən yararlana bilərsiniz 20% endirimlə. Əla. Çox sağ olun bu məlumatlar üçün. Doğrudan da dediyim kimi mən bu gün bir çox şey öyrəndim bu sənaye haqqında. Qadın salonunda işləmək kimi bir stereotiplər var idi cəmiyyətdə. Niyəsə elə ancaq saç özünə də çoxusuna da saç ustası deyirdilər məhz. Hı hı. Siz bu stereotipləri sındırmısınız? Özünüz necə bu stereotipləri sındırmaq üçün hansı tədbirlər görmüsünüz? Nə qədər ağrılı olub bir icazə versəniz bunu deyim, bir saç ustasından gözəllik salonları şəbəkəsinin rəhbərinə kimi gələn bir yolun ağrılı-acılı hissəsi yəqin ki olub. Bununla bağlı danışın. Mən 2000-ci illərdə demək olar da işə başlamışdım və o zaman bu sahəni qeyri-ciddi alırdılar və ümumi olaraq bir qız uşağının salonda işləməyi belə müsbət baxılmırdı. Amma bu mənə hər zaman belə toxunurdu. Çünki sənət sənətdir. Əgər düzgün şəkildə pulu qazanırsan, alnın açıq, yəni əlinin zəhməti ilə, niyə görə çox vaxt mənim birinci evliliyimdə yoldaşımın rəhmətli nənəsi mənə hər zaman deyərdi ki, demək ki, harda işləyirsən, yəni Hətta bu qədər. bu qədər. Bu hər zaman mənə toxunurdu. Halbuki maddi olaraq ailəni təmin edirdim, bazarlığını eləyirdim, nəsə təmir işləri oldu, təmir işlərində kömək eləyirdim və bu mənə toxunurdu və o vaxtları mən bir üsyançıyam, biraz hər zaman standartlardan kənarda çıxmağa Zaten bilinir. sevmişəm. Mən o vaxtları mən belə bir qərar verdim ki, vaxt gələcək və bu yanaşma dəyişəcək. Buna görə də hər bir şeyi etdim və dedim ki, bir gün olacaq ki, valideynlər öz övladlarını mənə gətirəndə deyəcəklər ki, bu salonda bu qızım istəyir, bu həvəsi var da, bu salonda işləsin, sizin salonunuzda işləsin. Belə də oldu. 8 il keçəndən sonra
bizim məktəbimiz olduğu üçün və gəncləri dəvət etdiyimiz üçün sənətə artıq valideynlər mənlə gəlib tanış olurdular və neçə dəfə oldu ki, valideyn gəlir ki, mənim qızımın həvəsi var, amma sırf sizin salonda işləsin də. Yəni mən başa düşdüm ki, o zaman ki, mən artıq buna nail oldum. Yəni bu stereotipləri aşmağı bacardım və bu bir 8 il keçdi də, yəni salonu açandan sonra o zaman mən özümlə həqiqətən də fəxr elədim. Mən də sizinlə fəxr edirəm. Doğrudan da çox böyük addım atmısınız. Çox böyük bir missiyanı öz üzərinizə götürmüsünüz və bunu kifayət qədər uğurlu həyata keçirmisiniz. Təşəkkürlər. Missiyanı həyata keçirmək kimi artıq belə başa düşdüm ki, sizin üçün bu adiləşib. Çünki siz Azərbaycanda ilk dəfə olaraq gözəlliyə xidmət sahəsində sahibkarlara dəstək ictimai birliyi. Bu xanımları bir yerdə toplamaq, bu xanımlara gözəllik sənayesindəki yeniliklər haqqında danışmaq, bu dediyiniz stereotipləri sındırmaq, ümumiyyətcə bir İnqilab etmək. Birincisi bu ideya hardan gəldi və nə qədər uğurlu oldu? Məncə bir çox insanın həyatında hər bir addım çətinlikdən irəliləyir. Mənim həyatımda yəni kəskin şəkildə bu baş verib. Hər zaman bir çətinlik qarşımda olub və o çətinliyi aşmaq üçün bir addım atmalıyam və atdığım anda yeni bir qapı açılır. Yəni ona görə mən hər zaman çətinliklərə daha çox fürsət kimi baxıram. Mən belli bir çətinlik bir dövlət qurumu ilə yaşadım və orada bizdə çox uzun mübahisələr oldu və orada mən fikrimi bildirəndə o qurum mənə belə bir söz dedi ki, biz hər şeyi başa düşürük, amma qanun var qanun, qayda var qayda, biz icraçıyıq. Hı -hı. Və əgər siz nəsə eləmək istəyirsinizsə, bunu başqa cür eləmək lazımdır. Mən də fikirləşdim ki, necə eləmək lazımdır və başa düşürdüm ki, qadın sahibkarı yaxud da ki, bir dənə salonları da zaten o qədər ciddi almırlar. Heç kim dinləyən deyil və o zaman fikir yarandı ki, bir ictimai birliyi açmağa və artıq düzgün şəkildə sektorun hüquqlarını, ümumi olaraq onların haqlarını təmsil edən bir qurum yaratmağa ki, artıq sözlü deyəndə səni dinləyə bilsinlər. Assosiasiyanın əsas missiyası, yəni ətrafında bu sahədə çalışanları toplamaq, onların hüquqlarını, haqlarını qorumaq və təbii ki, inkişaflarına töhfə verməkdir. Bununla biz hal-hazırda məşğuluq. Əsasən indi təbii ki, biz çoxsaylı bizim görüşlər olur dövlət qurumları ilə, çox sağ olsunlar, çox müsbət qarşılayırlar. Artıq bilirlər ki, bu sahə üzrə kimlə artıq danışmalıdırlar, nə etməlidirlər və bundan əlavə bizim ən böyük işimiz ictimai birlikdən idarə etmə bacarıqlarını sahibkarlarda inkişaf etmək. Çünki ən böyük problem bugünkü gündə idarə etmədədir və mütəmadi bizdə təlimlər keçir. Demək olar ki, hər ay təlimlər keçir. İdarə etməklə bağlı biz daha çox sahibkarlarla işləyirik, bu sahədə olan sahibkarlarla. Belə baxanda bizdə hər yanda çoxsaylı salonları biz görə bilirik, amma çoxları bilmirlər ki, əslində sahibkar ən az pul qazanan bir şəxsdir bu sahədə və ustalar kifayət qədər inkişaf eləyir və qazanc əldə edirlər. Tam əksinə sahibkarlar çox çətinliklərlə üzləşirlər. Burada həm kadr çatışmamazlığı, həm dövlət qurumları ilə problem baş verir. Bu səbəbdən də bu qurumun əsas məqsədi sektora töhfə verməkdir. Qurumun fəaliyyətinin artıq səmərəsini görmüsünüzmü? Hər hansı bir problemləri həll edə bilmisinizmi? Təbii, bizdə bəzi problemlər olub. Məsələn, bu yaxında lazerlə bağlı problemlər olurdu ki, gözəllik salonunda məsələn lazerlər olmasın. Halbuki qanunvericilikdə ziddiyyətlər var və Tibbi fəaliyyət. Tibbi bir tərəfdən qanun deyir ki, biz fəaliyyət göstərə bilərik lazer aparatlarına. Digər tərəfdən o biri qanun deyir ki, bəs yox, olmaz. Və biz buna diqqəti yetirdik dövlət qurumlarını. Uzun müzakirələr bizdə keçdi və təbii ki, indi biraz məsələ sakitləşib, amma yenə də biz bu barədə çalışırıq və digər problemlərlə də, yəni biz artıq yaxınlaşmışdıq, müraciət eləmişdik. Dövlət qurumları çox müsbət baxırlar bizim görüşlərə və biz həqiqətən də bizi dinləyirlər və inşallah yəni daha
yaxşıya doğru dəyişəcək. Hansı digər problemlər var sizin sayənizdə? Hansı ki, həll olunmalıdır? Vergi yükü xidmət sayəsində bu çox böyükdür. Bununla bağlı biz görüşlər keçirdirik, izah eləyirik ki, biz xidmət Hı sektoruyuq hı. və spesifik xidmət sektoruyuq. Bundan yanaşı Azərbaycanda gözəllik salonları çox fərqli bir sistemlə işləyir də. Əmək münasibətləri digər sektorlardan fərqlənir. Hı hı. Çünki bizdə daha çox kirayə ya da faizlə işləyir işçilər, yəni maaş sistemi yoxdur. Bu çox fərqləndirir və çətinliklər yaradır sahibkar üçün. Bir usta üçün bir problem yoxdur, Hı hı. amma sahibkar üçün böyük bir problemlər yaradır və bununla bağlı biz müraciət eləyirik ki, yanaşmanı biraz dəyişsinlər ki, biz rahat işləyə bilək, biz sahibkarlar rahat işləyə bilsin. Mən sizə uğurlar arzulayıram. Təşəkkürlər. Elnarə xanım, planlarınız haqqında danışaq. Həm gözəlləşdirmə sayəsində, həm ictimai birliyin fəaliyyəti sayəsində hansı planlarınız var? Nə yeniliklər, hansı daha böyük yeniliklər sizdən gözləyə bilərik? Qeyd etdiyim kimi, biz daha çox salonların fəaliyyətinə indi toxunuruq və belə toxunuşlar eləyə-eləyə istəyirik salonların idarə etmə bacarıqlarını yüksəltməyə. Çünki digər ölkələrə baxanda biz hər zaman nə görə bilərik, nə müşahidə edə bilərik ki, salonlar şəbəkələşir, böyüyür və həqiqətən də bir brendə çevrilir. Təəssüflər olsun ki, Azərbaycanda tək-tük salon, yəni belə şərait yarada Hı bilir hı. özünə. Bu da yenə də idarə etmə bacarığıyla bağlıdır. Rəqəmsallaşma əsas problem. Yəni biz indi salonları ona təşviq edirik Hı ki, hı. artıq onlar da rəqəmsallaşmağa keçsinlər, proqramlarla işləməyə bilsinlər, müştəri təhlilini edə bilsinlər, keyfiyyəti yüksəltsinlər. Çünki çoxları yönəlir reklam etməyə Hı daha hı. çox, amma bir şeyi başa düşmürlər ki, sən əgər keyfiyyəti vermədiyin halda və bu təhlili etmədiyin halda reklamla bir dəfə müştəri gələcək və belə də gedəcək və sən heç bir şey qazanmayacaqsan. Biz də çalışırıq ki, sahibkarlarımıza öyrədək ki, necə düzgün lazımdır işləməyə, komanda ilə, əsasən Hı də hı. komanda ilə necə işləmək lazımdır ki, bunlar artıq bu kadr çatışmamazlığını hiss etməsinlər. Siz dediniz ki, sizdə artıq bir məktəb var. Bu məktəb, gözəlləşdirən xanımlarla işləyir ki, yəni ustalarınızın, peşəkarlığı artsın. Bu müasir idarə etmə üslublarının, idarə etmədə tətbiqi ilə bağlı yeni bir məktəbiniz ola bilərmi? Yəni sizin danışıqlarınızın əsasında ki, sırf sahibkarların özlərini inkişaf etdirməsi üçün. Biz bir platforma düşünürük, onlayn platforma Hı hı. eləmək. Bugünkü gündə oflayn şəkildə, onlayn şəkildə də qoşulanlar olur bizim təlimlərə, amma biz artıq bir platforma yaratmaq istəyirik. Harda kurslar Hı olacaq, hı. idarə etmə kursları və sahibkarlar məsələn hər bir bölgədən artıq bu kursları alıb keçə bilərlər və beləliklə biliklərini artıra bilərlər. Çünki həqiqətən də idarə etmədə çox böyük problemlər var. Onda siz həm də ekspansiya edirsiniz, bölgələrə belə çıxır. Artıq bizim 100-ə yaxın üzvlərimiz var və bölgələrdən də üzvlərimiz var. Naxçıvandan, Sumqayıtdan, Xaçmazdan, yəni belə bölgələrdən bizim üzvlərimiz var, hansı ki, bizim təlimlərdə onlayn şəkildə iştirak edirlər. Amma ümumi olaraq biz bir onlayn platforma yaratmaq istəyirik. Hı Harda hı. istədiyin zaman, yəni artıq cüzi ödəniş edərək sahibkar girib o kursu alıb faydalana bilər. Demək ki, sizin bu assosiasiyanız, ictimai birliyiniz tam funksionallığı ilə fəaliyyət göstərir. Belə demək olar. Həm də bir balaca blogersiniz. Düzdür, ananıza kimi hələ gəlib çıxmamısınız, amma həm də blogerliyiniz var. Əslində daha çox işlə bağlı paylaşımlar eləyirəm. Məncə mən heç bir zaman özümü bloger kimi Hı hı. görmədim. Arada görürsüz ki, bir müddət yoruluram. Yorulmaq deməyim, daha çox vaxtım yetmir. Hı hı. Çünki influencer olmaq həqiqətən də bir zəhmətdir. Mən Bəli. influencerları tanıyıram və onların işlərini dəyərsizləşdirmək olmaz. Həqiqətən də böyük iş görürlər onlarda. Mən o potensialı özümdə o qədər görmürəm. Sadəcə mənim üçün daha çox həyat tərzimi paylaşmaq kimi, Hı yəni hı. işim haqqında məlumat vermək kimi bir platformadır. Amma o da uğurlu alınır.
Ola bilər. Mən sizi izləyirəm. Təşəkkürlər. Elnarə xanım, çox sağ olun, Siz sağ olun gəldiniz. Ülviyə xanım. Dediyim kimi, gözəllik sənayesində bilmədiyim bir çox şey öyrəndim. Dəyərlərin olduğunu bildim. Peşəkar idarəetmə üslublarının tətbiq edildiyini bildim. Bunun üçün çox sağ olun Sağ və olun. sizə daha böyük uğurlar Çox arzulayıram. sağ olun Ülviyə xanım. Çox Sağ sağ olun. olun. Beləliklə, bugün gözəllik sənayesi haqqında və Beautech brendi haqqında danışdıq və mən əminəm ki, Elnarə xanımın bugünkü söhbəti bir çox xanıma nümunə oldu və öz şəxsi inkişafında yeniliklər etmək üçün bir motivasiya oldu. Access Talks-un yeni buraxılışlarında görüşənədək sağ olun.